Ermənistan silahlı bölmələrinin Azərbaycana qarşı törədilən bütün cinayətlərlə bağlı ilkin sübutlar Baş Prokurorluq tərəfindən toplanıb və bununla bağlı Ermənistan dövlətinə qarşı məhkəmə proseslərinə başlanılacaq. Bunu Reala müsahibəsində Respublikanın Baş Prokuroru Kamran Əliyev bildirdi. Həm prokurorluğun, hüquq mühafizə orqanlarının, eyni zamanda bizim digər aidiyyatı qurumların, o cümlədən Xarici İşlər Nazirliyinin bu sahədə biz işləyirik. Təbii ki, biz çalışacağız ki, bütün bu əldə olunmuş sübutlar beynəlxalq müstəviyə qaldırılsın. Beynəlxalq məhkəmələrdə biz öz çəkişmələrimizi Ermənistan dövlətinə, Ermənistanın vəzifəli şəxslərinə qarşı, Ermənistanın konkret dövlət qurumlarına qarşı biz bu məhkəmə proseslərini başlayacağıq və ümid edirəm ki, bizim orada kifayət qədər uğurlar əldə etməyimiz üçün kifayət qədər sübutlarımız da mövcuddur. Hərbi prokurorluqda xüsusi istintaq şöbəsi yaradılmışdır. O xüsusi istintaq şöbəsi yalnız Ermənistan silahlı birləşmələrinin Azərbaycan xalqına, Azərbaycan hərbiçilərinə qarşı törətdikləri cinayətlərin istintaqıyla məşğuldur və kifayət qədər işlər də olub, məhkəməyə gedən işlər də olub, axtarışa verilən şəxslər də olubdur. Bu daim bizim prioritet istiqamətlərindən biridir. Onun sözlərinə görə müharibədən sonrakı dövrlərdə prokurorluq qarşısında duran əsas vəzifələrdən biri də azad edilmiş torpaqlarda təhlükəsizliyin təmin edilməsidir. Və prokurorluq orqanları da dövlətin əsas qurumlarından biri olaraq üzərimizə vəzifələr çox düşür. İlk növbədə mən qeyd etmək istərdim ki, işğaldan azad olunmuş ərazilərdə təhlükəsizliyin təmin edilməsi ilə bağlı üzərimizə mühüm vəzifələr düşür. Bu sahədə prokurorluq orqanları, hərbi prokurorluq orqanları öz sözlərini deməlidirlər. Yəni təhlükəsizliyin bərpa olunmasında, təmin edilməsində yaxından iştirak etməlidirlər. Respublikanın baş prokuroru bildirdi ki, korrupsiya ilə mübarizə prokurorluğun əsas fəaliyyət istiqamətlərindən biridir. Korrupsiya qarşı mübarizə ilə bağlı daha dəqiq zərbələr endirməliyik korrupsiyonlərə qarşı, bu cinayətləri törədənlərə qarşı. Bu sahədə deməli korrupsiya şəbəkələri müəyyən edilməklə onların məhv edilməsi istiqamətində və elə məhv edilməsi yerində başqa şəbəkələr yaranmamaq şərtindən etməliyik. Ziyan ödənilməsi istiqamətində korrupsiya cinayətləri nəticəsində dövlətə vurulmuş ziyanın ödənilməsi bu çox vacibdir. Bundan başqa Kamran Əliyev prokurorluğun fəaliyyətinin genişləndirilməli olduğunu da diqqətə çatdırdı. Cinayət təqibindən kənar fəaliyyət əsasən bunu əhatə edir. İnzibati icraatda prokurorluğun daha çox səlahiyyətinin artırılması və eyni zamanda cəmiyyətdə xüsusi müdafiəyə ehtiyacı olan şəxslər, az yaşlardan söhbət gedir burada, yaşlı nəsildən söhbət gedir. Onların hüquqlarının müdafiəsi ilə bağlı prokurorluğun səlahiyyətlərin genişləndirilməsi. Bu bir istiqamət. İkinci bir istiqamət daha çox bizim gələcəkdə istifadə edəcəyimiz islahatlar nəticəsində əmlak müsadirəsi ilə bağlıdır. Bir çox korrupsiya cinayətləri, təsərrüfat, iqtisadi cinayətlər, onlar əsasən dövlətə, vətəndaşlara və yaxud bələdiyyə əmlakına hüquqi fiziki şəxslərə vurulan maddi ziyanlarla bağlıdır. Və təbii ki, bu cinayətlərin nəticəsində ən əsas məsələ vətəndaşların və yaxud dövlətin pozulmuş hüquqlarının bərpa olunması və nəticədə vurulmuş maddi ziyanın təmin olunması ilə bağlıdır. Kamran Əliyev bildirdi ki, bu istiqamətdə də Baş Prokurorluq tərəfindən idarə yaradılıb. Bu idarə iqtisadi və korrupsiya cinayətləri nəticəsində dövlətə və ayrı-ayrı şəxslərə dəyən ziyanın bərpa edilməsi istiqamətində fəaliyyət göstərir.